Abbasqulu Bəşadlinski xalqımızın çox böyük qəhrəmanlarındandır. 1920-ci ilin əvvəlində Naxçıvanda Qızıl Qvardiya dəstələri təşkil etmişdir. Təsəvvür edin ki, o vaxt hələ 11-ci Qızıl Ordu Bakıya gəlməmişdi. Onun yaratdığı Qırmızı Tabor adlanan dəstə inqilab düşmənlərinə qarşı qəti vuruşmalar aparmış, mübarizələr aparmış və bu dəstə sonradan Ermənistanda Sovet hakimiyyəti qurulmasında yaxından iştirak etmişdir. Bu qəhrəmanlığa görə Abbasqulu Bəşadlinski onun dəstəsindən olan 19 nəfər adam Qırmızı Əmək Bayrağı ordeninə layiq görülmüşlər. Sənəd çoxdur, tarixi şəxsiyyətlər məlumdur və tarixi şəxsiyyətlər məlum olanda onların haqqında əsər yazmaq, onları ekrana gətirmək həm asandır, həm də çətindir. Bu yaxınlarda mən Ağasbəyli kəndindən bir məktub almışam. Məktubun müəllifi Ələkbər kişi. O sifariş göndərib ki, Abbasqulu bəy haqqında onda qəribə materiallar var. Mən belə adamlarla çox görüşmüşəm. Yəqin ki, Ələkbər kişi ilə də görüşəcəyik. Biz rejissorla birlikdə onun yanından yolumuzu salacaq və onunla görüşmək fikrindəyik. Film haralarda çəkiləcək? Ən əvvəl bu Abbasqulu bəyi yaxından tanıyan adamlar istəyirlər ki, film onun yaşadığı, onun mübarizə apardığı, onun vəfat elədiyi yerlərdə çəkilsin. Və biz də buna çalışacağıq. Söz yox ki, filmi çəkəndə istər-istəməz biraz kənara çıxmalı olursan, lap bu günlərdə bir neçə günə yolumuzu Ermənistanın Vedir rayonundan salmaq istəyirik. Bundan əlavə onların, demək, qiyamçılar arasına getdiyi kəndlər ki var, biz o kəndləri görmək istəyirik. Bu həm rəssam üçün, həm operator üçün, həm də rejissor üçün çox vacibdir. Filmdə biz SSR xalq artisti Adil İskəndərovu, Məlik Dadaşovu, Həsən Turabovu, Şahmar Ələkbərovu, Həsən Məmmədovu, Sadıq Hüseynovu, Məmməd Rıza Şeyxzamanovu çəkmək fikrindəyik. Abbasqulu bəyin vaxtı ilə döşünə taxdığı orden durur. Biz istəyirik ki, həmin ordeni, onun rolunu ifa eləyən, onun rolunu oynayan aktyor döşünə taxsın. Hər halda bu aktyorda məsuliyyət hissini artırar. Xəlil Mehdioğlu'nun arvadı Süzəni xala, onun oğlu Lətif hazırda Xanlar ayında yaşayırlar. Xəlilin də ordeni durur. Həmin rolu biz, mən şəxsən inanıram ki, Həsən Turabov oynayacaq və o çox həvəsindədir ki, Süzəni xala ilə onun Xəlilin oğlu ilə görüşsün və ona lazım olan bir sıra detalları öyrənsin. Biz bu dəqiqə çox fikirləşirik. Xüsusən rejissor bu barədə çox fikirləşir. Abbasqulu bəyi elə görmək istəyir ki, doğrudan da həyatdakı Abbasqulu bəyi bu özündə cəm eləyə bilsin. Və bunun üçün çox bərk axtarışlar gedir. Biz bu rola yəqin ki, çox aktyor çağıracaq. Görək kim daha əlverişli olacaq. Kim daha çox Abbasqulu bəyi canlandıra biləcək? Hələ qəti bir söz demək mümkün deyil.